Məmmədli kənd tam orta məktəbdə tarix və coğrafiya fənn aylığına yekun vurulub. Tədbirdə təhsil şöbəsinin əməkdaşları, rayon ərazisində fəaliyyət göstərən məktəblərin nümayəndələri iştirak ediblər. Əvvəlcə tədbir iştirakçıları məktəbin nəzdində yaradılmış tarix otağına baxış keçirib, orada saxlanılan tarixi əşyalara, qədim eksponatlarla tanış olublar. Sinif otaqlarında davam etdirilən açıq dərslərdə bildirilib ki, təhsildə keyfiyyət ili çərçivəsində Abşeron rayon təhsil şöbəsinin tabeliyində olan ümumtəhsil məktəblərində tarix və coğrafiya fənləri aylığı elan edilib. Ay ərzində rayon ümumtəhsil məktəblərində açıq nümunəvi dərslər, qarşılıqlı dərs dinləmələr keçirilir, fən müsabiqələri, viktorinalar təşkil olunur. Məktəblərdə şagirdlər tərəfindən divar qəzetləri, fotostendlər, göşələr yaradılır. Tədbir şagirdlərin hazırladıqları musiqili ədəbi bədii kompozisiya ilə davam edib. Ssenari əsasında hazırlanan kompozisiyalarda ölkəmizin illər ərzində keçdiyi tarixi faktlara nəzər salınıb, hökmranlıq etmiş şəxsləri canlı olaraq nümayiş etdiriblər. Pənah Əlixan, Şah Qacar, Tomris qəhrəmanlıq salnaməsindən, Mübariz İbrahimov, Fərid Əhmədov, Salatın Əsgərova, Çingiz Mustafayev və s. kimi obrazlar hər kəsdə böyük marağa səbəb olub. Sonra elan olunan nominasiyalar üzrə müəllim və şagirdlərə fəxri fərmanlar təqdim olunub. Gülbahar Ülkər, Nizami Rəsulov, Kamil Quliyev, Dünya TV.